Kanalımızın əziz və dəyərli izləyiciləri, xəbərləri sizlər üçün səsləndiririk. Zəhmətimizi dəyərləndirərək kanalımıza abunə olub bəyənməyinizi xahiş edirik. Öncədən hər birinizə minnətdarıq. Müdafiə Nazirliyi Tovuz və Gedəbəyin kəndləri snayper tüfənglərindən atəşə tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən istifadə etməklə sutka ərzində atəşkəs rejimini 32 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə, Ermənistan Respublikası Berdi rayonu Aypigar, Mosesqax və Çınarı kəndlərində yerləşən mövqelərdən, Tovuz rayonu Hacalı, Əlibəyli və Ağdam kəndlərində, Çəməbərək rayonu ərazisindəki asıl yüksəklərdə yerləşən mövqelərdən, Gedəbəy rayonu Qərəvəllilər, Zamanlı kəndlərində və asıl yüksəklərdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonu işğal altında olan Göyar, Ağdam rayonu Yusifçanlı, Füzuli rayonu Horadiz kəndləri yaxınlığında həmçinin Tərtər rayonu ərazisindəki asıl yüksəklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Son dəqiqə, Prezident büdcədən 3,5 milyon manat ayırdı. Sərəncam, Prezident İlham Əliyev Şamaxı rayonu Bakı, Şamaxı, Yevlax, 122 kilometrlik Şəhriyar, Kəlaxana avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən 3000 nəfər əhalinin yaşadığı iki yaşayış məntəqəsini birləşdirən Bakı, Şamaxı, Yevlax, Şəhriyar, Kəlaxana avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikası 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün göstərilmiş vəsaitin 3,5 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb.